Azərbaycanda elektron satın alma modelinin tətbiqinə başlanılır. Dövlət başçısının bununla bağlı imzaladığı müvafiq fərmanın icrası istiqamətində işlər davam etdirilir. Bu barədə İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin analitiki Nərmin Kazımlı məlumat verib, bildirib ki, yeni elektron satın alma modeli çərçivəsində dövlət satın almasının planlaşdırılması, tender təklifinin qəbul olunması və iddiaçıların hüquqlarının qorunması üzərində təkmil nəzarət mexanizmi yaradılır. Dəyişikliyə əsasən tender təklifinin təminatı 1,5%-dən 1%-ə endirilib. Mal göndərənlərin şikayətlərinə baxılması müddəti 20 bank günündən 10 bank gününə və çıxarılan qərarlar elektron qaydada təqdim olunmaqla müddəti 3 bank günündən 1 bank gününə də yazıldılıb. Fərmana əsasən bir ay müddətində dövlət satın almaları üzrə vahid internet portalının yaradılması, həmin internet portalının əsasnaməsinin və eləcə də dövlət satın almaları üzrə əlaqəli vəzifəli şəxslərin kodeks layihələrinin hazırlanması və digər dövlət satın almalarla bağlı digər metodiki sənədlərin qəbul olunması nəzərdə tutulmuşdur. Əlavə olaraq onu da bildirmək istərdim ki, İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzində biznes və beynəlxalq reytinqlər üzrə komissiyanın nəzdində yaradılmış və aidiyyəti dövlət qurumlarının nümayəndələri təmsil olunan işçi qruplarının görüşləri və müzakirələri keçirilmişdir.